Dəyərli dostlar, bir neçə gün bundan öncə sosial şəbəkələrdə Bərdə rayon Çələblər kənd sakini Salmanova Nabat və onun qızı Mustafayeva Çiçək barəsində qısa video yayılmışdı. Mən Moskvada yaşayan dostlarımızın xahişi ilə həmin kəndə gəlib bu ailənin vəziyyətini şahid olmuşam. Və istəyirəm ki, sizlər də şahid olasınız. Ailə, bax, burada yaşayır. Deməli, bir neçə gün öncə Bərdədən bir neçə dindar gələrək bu ailəyə. Məsəl üçün, bu ayıq yolunu qazıb qoyublar. Qonşusu bura işıq çəkdirib. Ola çəkdirib. Təbii ki, həmin dindarların köməkliyinə. Ailənin real vəziyyəti isə olduqca ağırdır. Bax, ana baladılar, heç kimləri yoxdur, heç kəs kömək eləmir. Qonşuların verdiyi çörəklə, quru çörəklə yeyirlər. Bunu da həmin dindar qardaşlarımız alıb göndəribdi. Və ana 80 yaşı var, 50 manat pensiya alır, otaq soyuqdur, rütubətlidir. Nəhlət şeytandır, təqqən nəhlət şeytandır. Qız isə, deməli, qızı isə Gəncədə ali məktəb oxuyan zaman bir şərəfsiz oğlan onu zorlayaraq başı pozulmuş, ruhu xəstə olmuşdur. Bunların evinə gələn çörək isə 40 manatdır. Qadının pensiyası. Bir evdə yaşayırlar. Çək, yeri çək, suya çək, istəkanı çək. Qadın əlindəşi çörəyə çək. Və qeyd edim ki, qadın heç kəs kömək eləmir kətdə. Yəni, bunların hər hansısa bir yerə sənətləşdirilməsini ötəriyin. Çox acınacaqlıdır. Ölkədə neft, 1 milyard neft hasılat olub. İqtisadi inkişafına görə dünya ölkələri arasında birinciyik. Bərdənin icrabatçının oğlu konstitusiyamıza görə ölkədə hər bir vətəndaş bərabərdir. Amma təəssüf olsun ki, Bərdə rayon icra hakimiyyətinin batçısı Vidadi Seyvin oğlu Qallinvaginlə bu ailə isə bu durumda yaşayır. Hər birinizdən xahiş edirəm, bu ailəyə dəstək olanın, kömək eləyəyin. Bax, bu qışın soyuq çağında burada yaşamanın necə çətin olduğunu yəqin ki, sizə hər şey deyir. Və bir daha xatırladırım, bax, nə peç var. Bu Bayramov dediyi adam isə o vaxtda bu qızının zoraması ilə bağlı məhkəməyə müraciət edib. Məhkəmə. Məhkəmə isə bunları başından rədd edib. Sən nə danışırsan? Haqsızlığa göz yumub məhkəmə sədri nələrinsə müqabilində. O yat mühkəmdir. Danış, hə. Yat, yat. Özün bəndən qabağa gülürsünüz. Özə hamçılı gülürsünüz. Özə qanunla gülürsünüz. Oğlanla bağlı danışır. O qızın zorlayan oğlanla bağlı. Ananın başda pozuldu, bax. Belə. Nə bilim. Bax. Söyüq. Yoxdur, işləmir. İstəyilik də yoxdur. Onu da dindarlardan biri. Dindarlardan biri onu gətirib quraşdırıb. Bunların haqqı hitabına bir bax. Acan, siz bunların haqqı hitabına baxın. Mən onları qəmirdə gətirdəcəm. Gətirdəcəm. Həmən qızı zorlayan oğlanla bağdaşır. Bəlkə bu dünyada gətirdəcəm. Başı bozulubdur. Hər gün o söz təkrar təkrar deyir. Mən gedəm bəlkə bu dünyada. Bəlkə gedəm. Məndən qabağa gülür. Söyüq deyil bura. Sən valla ödüm durdur. Valla ödüm durdur. Bura söyüq deyil mi nənə? Söyüq. Söyüq deyil mi bura? Söyüq. Söyüqdür mü deyilsən? Hə. Ay dedə, valla. Ay dedə, ağır qalım, çox qarışmağın geri qoxda. Mən yaxşı doğuz qızıyam. Mən yaxşı doğuz qızıyam. Hə? Gör, mən acam haq, mənə eydan pek qoymuş adama. Qoymamışsın, yox. Qoymur, bana qoymur. O qoymur. Görəm, uzaq qalam. Mən bir görəm, bir uzaq qalam. Bir onun mətəmətənin mağazı. Bəs nənə, nə yiyirsən, nə içirsən? İstəkanlardır, əlbəkilərdir. Mən söhəm, uzaq durdam. Görəm, nə çəyirdi. Acaba, fikir verin. Mən pes qoymuş adam. Bəs dövlət səndən maraqlanmayıb mı? Ha? Dövlət səndən maraqlanmayıb mı?
Çöldə gedəndə. Dövlət, dövlət səndən maraqlanmayıb mı? Sən də elə çırdam, elə çırdam şaytən. Mən burada çoyuqdan ödürəm. Gör, bu da nə damçıdır. Mən pes qoymuş adamam. Bax, bunun mətrafı, nədəndir mən pes qoymuram? Mən bu yaxınlarda YouTube-da qarşıma bir rast gəldi. Bizdə bir bərdədə, bir kətdə bir xəyyam kişi deyilən adam var. Bu, mən heç də xainlikdən gəlmir, yox. Onun bir videosu rastıma gəldi. O, mən xaşı araqla, araq xaşla yeyib çıxmışam. O videosuna məşhurlaşıb. Bizim xaricdə yaşayan azərbaycanlılar həmin içki aldatçısına ev tikirlər. Yəni, sözüm belə ailələr isə, bunu Allah qurban olmaya, belə ailələrə dəstək durmaq lazımdır. Eləyin, zaten ona da eləyin, amma bunları eləyin. Bax, ən böyük. Bax, bu da qızıldı, bu da uzanıqlı qalıb. Bunun haqqı hesabına bax. Bunun hesabına bax. Ana, o qədər qızının zorlanmasına bağlı haralarasa müraciət edib baxan olmayıb deyin. Artıq baş bozulub, hər dəqiqə o söhbət edir, o söhbət edir. Bax, bu da fırından da produktları. Yəni, kimsə gətiribdi, veribdi, çəkirəcə yanına. Nədəndir? Mən buna qədərdir. Onların toxunu çəkir. Təşəkkür edirəm, dostlar. Hər şeyi özünüz gözünüzdə gördünüz.